Bəzi insanlar bizim nə dediklərimizi eşitmir, bəziləri isə əksinə nə düşündüklərimizi eşidə bilirlər və təbii ki, hər bir insan bu dalğada deyil. Rüstəm Behrudi qonağım olanda Mükəmməl Yalan adlı kitab hədiyyə etdi mənə və bu kitabın üzərində olan bir yazını heç vaxt unuda bilmərəm. Belə bir cümlə var idi orada: Tanrı Türkiyə kitab göndərmədi. Biz onun kitabıyıq. Doğrudan da kitab kimi adamlar var və o adamlardan biri bugün studiyada mənim qonağımdır. Rejissor, aktyor, qiraətçi Kəmal Yaşar. Xoş gəlmisiniz. Çox təşəkkür edirəm. Çox sağ olun dəvət üçün və nə qəşəng təqdimat idi bu. Çox qəşəng idi. Həm təqdimatın özü, ətrafı gözəl idi və həm də kitab adam və qəribə bir şey deyim, mən nə zamansa ağlımda kitab adam adında bir layihə var idi hətta. Düzdür, reallaşmayıb, amma belə bir şey var idi. Demək ki, hiss edirəm də. Hə. Şeir nədir sizin üçün? Özünüzü tamamlamaq üçün vəsait, yoxsa səsləndirmək üçün vəsait? Şeir özlüyündə mənə görə ruhun müəyyən bir çırpıntılarının ifadəsidir. Yəni, ruhun, qəlbin demək istədiyi, bir hayqırmaq istədiyi, yaxud sakitcə pıçıldamaq istədiyi bir hal var və şeir onun ifadəsidir. Həmin o şeirləri söyləmək də həmin hallara bürünməkdir. Necə ki, məsələn, səhnədə, teatrda, kinoda, oynayanda yaxud kitabda hər hansı bir obrazları səsləndirəndə dəyişirik, o obrazın əhvalına bürünürük. Mən elə hiss edirəm ki, şeirlərdə də bu cürdür. Yəni, hər şeirin bir ovqatı var. Ruhun müəyyən-müəyyən parçaları da hissələrdir və hər o şeiri dedikcə həmin o şeirlə, o əhvalla birgə var olursan, onun keçdiyi fəzadan keçib o hala bürünürsən və durulub çıxırsan. Bəs düzdür ki, misal üçün, şeiri yalnız ayrılığı yaşayanlar maraq göstərir də. Yəni, mütləq insanın neysə bir qopma kimi bir təcrübəsi olmalıdır da şeiri anlamaq üçün. Mən elə deməzdim. Çünki elə deməzdim. Məsələn, mən ən çox, bu yaxınlarda məsələn, ən çox haldan hala salan bir şeir olmuşdu. Orada, əslində orada da bir anlamda ayrılıq var, amma o bizim bildiyimiz, yəni insan ayrılığı deyil. Məsələn, o şeir qar adamı haqqındaydı. Qar adamını insanlar, uşaqlar düzəldirlər, sonra qoyub çıxıb gedirlər. Yazışının təxəyyülünə görə keçməyim də ağlıma bugünə kimi gəlməmişdi. Heç kim düşünmür ki, bəlkə qar adamı da çöldə üşüyür, bəlkə ona da soyuqdur. Və hər yanvar ona günəşi vurduqca qar adamı əriyir və orada təsvir də var. Axır kömür gözündən yaş və sonra deyir ki, qar adamı da adamdır. Yəni, bu şeir, bu da ayrılığın bir anlamda bir növüdür, amma bu illax da iki şəxsin bir-birindən qopmağı kimi ayrılıq deyil. Siz səsdə kino, mikrofonda teatr yaradırsınız da? Bəli. Bunu demək olar. Bunu sevdiyiniz üçün edirsiniz, yoxsa həm də burada maddiyyat məsələsi var? Maddiyyat iş ərsəyə gələndən sonra biraz təsir eləyə bilir. Ya da dedim ki, bu yaxınlarda düşünürdüm ki, görürsən, bəlkə də mən başqa bir sahədə çox daha yaxşı pul qazana bilərdim və s. Yəni, daha yaxşı imkanlarım ola bilərdi. Bizim bu sahəyə də bir xəyal kimi baxardım. Yəni, xəyal kimi uzaqdan belə şirin, gözəl. Amma bu, bəzən hər şeyi seçmək, hədəf təyin eləmək gözəldir, amma hər şey bizim seçimimizdən asılı deyil. Sadəcə həm də asılıdır. Yəni, mən düşünürəm ki, işin özünü gözəl formada sevməsək, işin özünün əhli ola bilməsək, yəni o iş yaxşı alınmaz. Mən özüm üçün düşünürəm ki, nə eləmişəmsə bugünə qədər radioda, televiziyada layihələr, bunun yəni bir təkcə ego, yaxud mənim üçün, mən nəsə qazanımdan da əlavə, bunun cəmiyyətə, insanlara, körpə balalara, böyüklərə, yəni bir faydası var. Bir onların qəlbinə bir toxunuşu var, mənfəəti var, yaxşı mənada. Yəni, bir insan üzərində o yük hiss edir də, bəzi insanlar fərqindədir ki, mənim bir missiyam var və mən kömək etməliyəm, mən faydalı olmalıyam. Məsələn, mən bir dəfə getmişdim başqa bir layihə üçün, görmə əngəlli dostlarımızın olduğu bir cəmiyyətə. Mən bilmirdim ki, mən orada, mən salam dedim. Girdim sadəcə, o hansı ki, məsələn, salam Tofiq müəllim dedim, yəni məni qarşılayan. Gördüm ki, bütün, orada bir neçə adam var, dayandılar və çöndülər, səsə çöndülər. Tofiq müəllim dedi ki,
sizin səsinizi tanıyırlar. Mən bilmirdim ki, onlar bu günə qədər mənim məsələn radioda səsləndirdiyim audio kitabları dinləyiblər, sən demə. Bu mövzu mənə məsələn çox doğma gəlmişdi. Radio ilə səhnənə şeir deməyin enerjisini istəyərdim izah edəsiniz. Məsəl üçün, bəzən radioda belə enerji olur, düzdür, çox qısa, çox qısa bir təcrübəm var. Radioda danışanda elə bilirsən ki, bütün dünyada hər kəs bir nəfər kimi səni dinləyir. Hər kisinin qəribə bir əhvalı var. İnsan bəzən gördüyündən qorxur, bəzən də görmədiyindən. Radioda görmədiklərimiz daha çoxdur və təxminlərimiz böyükdür. Yəni, çünki səhnədə bizi 100 adam, 50 adam minimum, yaxud 200 adam, 500 adam dinləyə bilir. Bunun, bu bizim gözlə gördüyümüzdür deyə əslində, bu bir az daha ağır və həyəcanlı olur. Və həyəcan bürüyür adamı. O, elə bilirəm ki, bir az daha çox çətin olur. Radioda da, əslində tam müqayisə edə bilmirəm, deyə bilmirəm ki, hansı daha çətindir. Amma radioda da qəribə bir həm doğmalıq var. Çünki sən baxmayaraq ki, milyonlara xitab edirsən, eyni zamanda o kiçik bir dairənin içindəsən də, aktor sənətində bunu o duyğuları idarə eləmək üçün bir yöntəm var. Dairələr anlayışı var. Kiçik dairə, böyük dairə, orta dairə, böyük dairə, həm böyük dairə. Şərti izah edirəm onu. İnsan elə bil, o, TEDx məsələn çıxışlarında da var bu. İnsan bir yumru dairənin, yumrunun dairənin içində durub danışır. Sanki sənə tərəf gələn negativləri blok edirsən, şərti, xəyali bir şeydir. Bir anlamda radioda da o var sanki, yəni sən o öz kiçik dairənin, studiyanın içindəsən deyə biraz özünü amanda hiss edirsən. Amma əlbəttə bunun daha yaxşı variantı var idi. Məsələn, mən bir dəfə Mikayıl Mirzənin çıxışına qulaq asmışdım, o söhb müsahibəsini oxumuşdum. O deyirdi ki, deyirlər ki, onu necə olur bir siz çıxırsınız birdən bu qədər adama xitab edirsiniz bunu. Çox maraqlı bir şey demişdi və hətta məsələn bu gün onu biz kvant təlimində hardasa eşidə bilirik. Amma o vaxtda belə şey aktual deyil. O deyir ki, mən düşünürəm ki, səhnədə o qədər ki adam var, düşünürəm ki, onlar gözəl adamlardır və mən onların bütün gözəlliklərini xəyalən çəkirəm özümə, gözəl enerjilərini çəkirəm özümə və sonra yavaş-yavaş özümdə topladım o gözəllikləri, qaytarım bir-bir onların özünə. Bu qədər bəsit bir metod. Ruh məsələsidir, bəli. Onu hiss etmək. Ruhani paylaşmadır, bəli. Günümüzün belə bir sözü var da, depressiya. Yəni, günümüzün sözü deyəndə ki, əslində həmişə olub bu söz, amma İndi tez-tez səslənir də, bunu hətta artıq yaş faktoru da qoymurlar da, balaca bir uşaq üçün də, o depressiyadadır, işinin miqyası böyük olan bir insan üçün də, həyat yoldaşlarını itirən bir insan üçün, yəni hamı üçün bu depressiya sözünü deyirlər. Məsələn, mən bilmirəm, bu psixoloqların baxımından necədir, nevroloqların baxımından necədir, amma düşünürəm ki, bəzən depressiya belə insanda xüsusi bir istedadı ortaya çıxarır. Bəzən insan düşdüyü depressiyadan tamam fərqli bir insan kimi çıxır həyata. Olub belə məqam həyatınızda? Biri var, vəziyyətin, situasiyanın sənə daxil elədiyi depressiya, bu adətən belə olur. Yəni, belə bir ifadə var ki, ən qaranlığı görməyən işığı necə anlaya bilər? Bu vəziyyətin real olaraq səni daxil elədiyi oyunun yaxşı mənada batinidir, özüdür. Bir də var ki, çox adamlara heç nə olmuyor, məsələn, dırnağı qırılır, bir ay depresiya, dırnaq da qırılıb də, burada depresiyalıya var ki, məsələn. Cılız bir məsələdir, yəni. Şərti depresiyalar, hansı ki, heç nə yox baş verməyib, amma adam özünü kədər, belə bir az da qurban psixologiyası var ki, mənim çox yəni, sevmirəm, hətta qıcıqlanıram ona və bizdə də biraz emosional toplum olduğumuza görə, bizdə də biraz o çoxdur, yəni hamı belə yazıq görünməyə, hamı deməyək, yəni, Çoxluq biraz. Yəni, insan biri var, vəziyyət onu sağlar depresiyanın üçün. Olar normal, mənim də həyatımda olub. Hətta yeməyi sevən adam, məsələn, mən elə olub ki, günlərlə yemək yiyə bilməmişəm. Yəni, hətta az qalıb mənə nəsə olmasın deyə, gedib dərman aldı ki, yemək yiyə bilmirəm, heç olmasa bunu atım mənə nəsə olmasın. Bu olub həyatımızda. Və bu, bəli, bizi yeniləyir. Aylandan sonra bəzən hətta ola bilir ki, o depresiya düşmə səbəbimiz bizə biraz yumuşaq, bəzən də belə təbəssüm edirik ki, yəni, nə idi, yəni, buna görə idi. Amma mühüm olan həmin an o prosesi yaşamaq idi. Bəli, o, sizin dediyiniz kimi, o proses adamı yeniləyir, böyüdür. İnkişaf edir də insan, mənə elə gəl. Səsin də, sözün də aurası, texnikası fərqlidir. Misal üçün, şeiri və hansısa audio kitabı pis oxumaq, düşünürəm ki, çox maraqlı kitabı belə məhv edə bilər. Amma elə sözü çatdırmaq, elə səs texnikası ola bilər ki,
Məsəl üçün, bizim heç marağında olmadığımız bir yazarın, marağında olmadığımız, bizə maraqsız gələn bir şeiri çox məşhur edə bilər. Yanılmıram. Bəli, tamamilə doğrudur. Səs bir anlamda mətni, sözü sığallamaq, qucaqlamaq, əzizləmək budur. Yəni, ona nəvaziş göstərməkdir. Səs, düşünün, bir gözəl xanım düşünün. Əgər o yaxşı nəvaziş olunmasa, ortaya yaxşı aura, atmosfer, enerji çıxası deyil. O özlüyündə gözəl, amma ona bir də olunan nəvazişin gözəlliyi mühümdür. İndi bunun tərsini düşünək, hətta onu birinci dediyimiz qədər gözəl olmayan xanıma belə, ondan bir köynə aşağı deyək ki, gözəl nəvaziş olunarsa, o daha gözəl görünür. Yəni, ortaya çıxan mənzərə, vəziyyət daha gözəl olur. Yəni, nəvaziş eləyən, sığal çəkən mühümdür. Bay Kemal, siz kitaba, şeirə ruh verirsiniz, onu canlandırırsınız da. Bu çox gözəldir. Səsdə həyat yaratmaq çətindir. Sadəcə nə var? Hər kitabda, hər şeirdə, hər mətində yeni bir adam var, yeni bir ruh var. Məsələn, onu hiss eləməsək, bizə çətin olar. Onunla bağ qurmaq məsələsi var. Tutaq ki, məsələn, Şirin Portağal Ağacım, belə bir kitab var idi, roman var idi. Çox doğma, şirin bir əhval var idi mənim üçün. Məsələn, hətta mən o uşağı oxuyanda uşaqla, öz uşaqlığımla bir bağ qurmuşdum. Onu anlamaq üçün onu duymalısan, hiss eləməlisən. Ki, həm də onu daha yaxşı ifadə eləyə biləsən. Əgər daha yaxşı ifadə eləmək istəyirsənsə, onunla mənəvi bağ qurmalısan. Qurmasan, sadəcə bu şərti üzdən oxu olur. Yəni, el dilində desə, yola vermək olur. Belə, biraz. Sehirbaz yoxsa nağılbaz? Hansı ilə dostluq edərdiniz? Əslində, elə, bəlkə də ən yaxşı sehirbazlar nağılbazlardır. Nağıl bəşəriyyətin yaranışıdır. Nağıl dünyanın əvvəlidir və sona qədər daha nağılda bir doğmalıq var və bir insan həmişə necəsə, niyəsə nağıllara inanmaq istəyir. Əslində, hə, nağıllarla bizi sehirli bir aləmə götürən şəxslər olub da. Sehirin yanlış yönləri də ola bilir, amma nağılların qapısı həmişə doğrudur. Yeri gəlmişkən, Kəmal, belə bir sual verimdə. Bilirəm ki, uşaqlarla bağlı siz həssassız, yəni onlara daha çox faydalı olmaq istəyirsiniz də. Məsəl üçün, bəzi, öz fikrimi deyirəm, bəzi bizim uşaqlıq nağıllarımız, İndi yox, yəni artıq neçə illər bundan əvvəl mənim üçün çox adiləşdi. Hətta düşünürdüm ki, lazımsız nağıllar. Baxın, bir kitabın ərsəyə gəlməsi, bu hətta mənasız bir kitab olsa belə əziyyətdir. Təbii ki, mən burada heç kimin əziyyətini yerə salmıram. Dövr dəyişir. Biz bəzən baxıram nağıllarda elə qəhrəmanları özümüz üçün seçib böyümüşük. Yəni, valla o qəhrəmanlara bizə heç nə verə bilmədi də. Yəni, hətta onlar adamı geri də atırlar da. Bu məqamlar deyilir. Məsələn, bax, elə bu məqamlarla da rastlaşdığımıza görə biz bu yaxınlarda artıq bir müddətdə başlamışıq bir nağıl layihəsinə. Uşaqlar üçün gözəl animasiyalar hazırlayırıq və s. Orada biz sizin dediyiniz problemlərlə rastlaşdığımıza görə qərara gəldik ki, bütün nağılları yazıçılara yenidən yazdıraq. Çünki həm indi tendensiyalar da dəyişib. Yəni, redaktaya mütləq ehtiyac var. Bəli, müəyyən şiddət elementləri biraz daha çoxdur. Bəlkə də o vaxtlar üçün o normal idi. Bilmirəm, mən çox dərin fikir bildirə bilmirəm. Bilirəm, bir fikrim var, ehtiyat edirəm. Çünki bunu sosiologlar, psixologlar bununla bağlı. Məsələn, daha yaxşı fikir bildirə bilərlər. Məsələn, Məlik Məmməddə qan var, qan çıxartma var, div öldürmə var. Bir məsələ var. Məsələn, deyək ki, mən özüm də, mən Məlik Məmməd oxumuşam. Yəni, Qorxurdunuz, mən o nağılı oxuyanda o divdən çox qorxmuşam. Ola bilkisin ki, qızlar və oğlanların bəlkə də ədəbiyyatı dəyişdirilmə, bilmirəm. Yəni, ona görə mən dəqiq rəy verə bilmirəm. Yəni, məsələn, mən böyüyəndə div öldürməmişəm də, amma div orada öldürürdülər və mən Məlik Məmməd qanı kəsib, düz basır. Biz böyüyəndə o divlər bizim üçün kim olur, yəni o da var da, kim var, yəni kimi biz öldürməliyik, ümumiyyətlə, kimisə öldürmək nə deməkdir? Bəli, amma hər halda nağılların yenilənməyə ehtiyacı var. Bugün, məsələn, tox ki, biz nağılı yazdırırıq, biz düşünürük ki, ekologiya ilə bağlı,
ona ağıllı ona yer vermək lazımdır. Uşaqlara o həssaslığı çatdırmaq lazımdır. Yeri gəlmişkən biz şənbə günü verilişimizdə bunu müzakirə etmişdik. Bəli. Bizim Kamran Qasımov həmkarımız iştirak etdi verilişdə və o xarici bir yazarın kitabını gətirmişdi. Ekologiya ilə bağlı. Nə gözəl. O qədər gözəl idi. İngilis dilində idi düzdür, amma o qədər gözəl. Mən dedim ki, hətta indi maşallah valideynlər də var da ingilis dillidirlər. Mütləq onlar bu kitabı əldə etməlidirlər. Bizdə də çox böyük ehtiyac var. Yəni bizim dünyaya toxunuşumuz dünyanı dəyişdirib, İndi toxunuşlarımızı biraz daha yaxşı eləməliyik dünyanı gözəlləşdirmək üçün. Kemal, bəzən bizi incidən, narahat edən, xoş olmayan, negativ bir fikirləri özümüzdən uzaqlaşdırmaq əvəzinə. Hələ belə deyək də, beynimizdə bir onlara çay da süzürük ki, yox, gəlin bir də başlayaq, təzdən başlayaq, xatırlayaq filan. Niyə özümüzü bu qədər incidirik? Nə ilə bağlıdır? Heç düşünmüsünüz bu barədə? Bir var, ya insanın yəqin... Biz düşünməklə heç nəyi həll etmirik, düzdür? Ola bilsin ki, real dərdi olmayan adamlar bəlkə dərd azdığından mı bəzən bunu bilmirəm. Mütləq növbəti bir dərd gəlməlidirmi sən o köhnə dərdi unudasan? Əslində, əslində belə bir anlayış var ki, hətta bu teoloji nəzəriyyədə də var, dində də var ki, hətta elədiyin bir xətanı, günah bir işi, yasaq bir işi və yaxud pis olan bir xatirəni hətta təkrar kiməsə bəzən adam deyir, o vaxt mən belədim məsələn, demə. Xatırlama, öncə özünə demə. Yəni, unut, geçsin, sıfırla geçsin. Darıxmaq əslində gözəl bir histir, amma təbii ki, baxır da hansı mövzuda və sən nə üçün, kim üçün darıxırsan. Düşünürəm ki, bu sualın yaşı artıq cavanlaşıb, bunu da dövr tələb edir, bir çox şeyi tələb etdiyi kimi. Əvvəl, kim üçün darıxırsan, nə üçün darıxırsan, balaca bir uşağın nənəsinin babasına verdiyi bir sual idi. Onlarla söhbət etmək istəyəndə, nənə, kim üçün darıxırsan? Yəni, o qədər belə çox yaşınız yoxdur, amma əminəm ki, doğrudan da dövr elədi ki, darıxdığınız nələrsə, kimlərsə var. Mütləqdir o, qaçılmazdır, darıxdığımız... Biz tez böyüdük məncə, mən elə gəl, biz tez böyüdük. Çox sürətlə bu baş verdi. 20 yaşlara qədər deməz, 20-25-ə qədər deməzdim. Sanki ondan sonra çox sürət var. Hətta bugünün müasir zamanın özündə hədsiz dərəcədə sürət hiss eləyirəm. Yəni, bilmirəm nə baş verir. Amma mənim hissiyyatım budur. Bəli, darıxmaq da qaçılmazdır. Hətta bəzən gözümün görmədikləri üçün darıxıram. Bax ki, məsələn, mən həyatda nənə və babamın üzünü görməmişəm. Mən, yəni, elə olub ki, müəyyən ailə şərtləri və s. Mən görməm, mən nənəm, mən olanda onlar həyatda olmuyorlar. Məsələn, mən onları görmək üçün darıxıram. Görməmişəm, baba, məsələ deyir. Baba, bir darıxmaq isə onlar üçün də var. Və yaxud, məsələn, mən deyək ki, mən Nazim Hikməti görmək üçün bir qəribə, bir ürəyim atlanır. Bir də dahilər var. İmam Əlini görmək üçün yenə ürəyim atlanır. Görəsən, necə, məsələn, İmam Əlinin səsi necə idi? Necə xitab eləyirdi? Necə baxırdı? Maraqlıdır sadəcə. Hemingway-i, məsələn, görmək mənə üçün maraqlıdır. Ki, o necə, o cüssəli, ağıllı, o necə yazırdı? Pişikləri sevirdi, məsələn. Siz də sevirsiniz, mən çox sevirəm. 12 pişiyim var idi bundan öncə yaşadığım yerdə, sonra bina evində 2 il əvvəl ona görə sahibləndirdim onları. Yəni, bir də insanın uşaqlığı üçün darıxmağı var, uşaqlıqda yaşadığı müəyyən anlar üçün, bəlkə bayramlar üçün, hər hansı xatirələr üçün, adamlar üçün darıxmağı var, hallar üçün darıxmağı var. Darıxmaq qaçılmazdır və məncə bir də şirin və doğmalı. Darıxmaq qəşəng çox gözəl hissdir, düzdür. Təsəvvür edin ki, çətin psixoloji duruma düşən biri sizi dinləyir. Hansı şeirlə onu o vəziyyətdən çıxarardınız? Yaşamaq doğrudan çox gözəl işdir. Biraz pulun olsun, biraz imkanın. Dörd yanın şıdırğı alışverişdir, arzu bazarıdır, ümid dükanı. Dolan bu bazara atan balası, simicli eləmə qəpik quruşa, lənkaran limonu, şəki halvası, turşu şirinə qat, şirini turşa. Hələ o şütüyən maşınlara bax, baxıb için-için biraz yan hələ, sənə də bir maşın yetirər Allah, biraz səbrini bas, cavansan hələ. Hələ ki, bu metro düşüb baxdına, axına qarışıb sən də axırsan, girib baksavetdə yerin altına, montində xortduyub yerdən çıxırsan. Belə yaşayırsan ömrünü hər gün, axı kim deyir ki, sən pis gündəsən?
qarışqa ömrüdür hələ ki ömrün, yeringah altında, gah üstündəsən. Darıxma qarışqam, az qalıb yaza, səni sevindirər bu gələn bahar. Atlı qarışqasan, bəlkə açansa, hələ qanadlanıb uçmağın da var. Mən də qarışqayam, qadasım mən də, bunu yazdım sənə, mən öz adımdan. Yəqin bu yerlərdən uçub gedəndə, mənə əl eləmək çıxmaz yadından. Əla, doğrudan çox yaxşı motivasiyası var bu şeirin. Ümid verici şeirdir. Ramiz bəyə də buradan salam göndərək, Allah uzun ömür, can sağlığı versin. Yazsın, yaratsın həmişə və sevək onu oxuyaq. Tamam, çox təşəkkür edirəm. Mən sizə çox təşəkkür edirəm. Çox xoş oldu, çox yaxşı hiss elədim özümü və sizin və komandanızın enerjisi, gözəlliyi sayəsində. Xoş idi mənim üçün. Çox sağ olun, var olun. Nə deyim, özünüzü azad edin, nəfəs alın və bu üç şeydən heç vaxt imtina etməyin. Sevməkdən, xəyallarınızdan və gülümsəməkdən. Göstərirdi radio.